Dividend əməliyyatı, yəni şirkətin xalis mənfəətindən sahibkarlara edilən ödəniş əməliyyatı maliyyə bölməsindən həyata keçirilir. Maliyyədə əməliyyatlar hissəsində yeni əməliyyata daxil olduqda açılan başlıqlarda dividend əməliyyatına keçid edirik. Burada ilk öncə təsisçi, ödəniş hansı təsisçi ediləcək, təsisçinin adı seçilir. Daha sonra aşağıda bölüşdürülməmiş mənfəət hissəsində burada bloklar və ümumi mənfəət göstərilir. Bu filial tipli idarəetməsi olan şirkətlər üçün keçərlidir. Ümumi şirkətin toplam mənfəəti və yaxud hal-hazırda əməliyyat icra olunan blokun, yəni filialın mənfəətini hər ikisini ayrı göstərəcək. Filial olmayan şirkətlər üçün bu iki rəqəm ikisi də bir-birinə bərabər olacaq. Burada bölüşdürülməmiş mənfəətin geriyə qalan qalıq miqdarını görürük. Bu qalıq miqdardan əməliyyat tarixi seçəcək, nə zaman ödəniş olunur, hesab növü təyin edəcək, ödəniş hansı deməli hesabdan aparılacaq. Hesabımızın adını da seçdikdən sonra ödəniləcək məbləğ xanasına sahibkara nə qədər ödəniş olunduğunu qeyd edib təsdiqləyəcək. Təsdiqləməzdən öncə əgər bu ödəniş rəsmi şəkildə həyata keçirilibsə və dividendin vergisi də icra olunacaqsa, aktivləşdirərək müvafiq olaraq dividend vergisi məlumatlarını, yəni əməliyyatın kateqoriyasında şərtlərə vergi xərcləri və buna daxilində əməliyyat kateqoriyasında dividend seçərək məbləği qeyd edib təsdiqləyə bilərik. Əgər etdiyimiz dividend ödənişin vergisi də varsa. Əməliyyatı icra etdikdən sonra, təsdiq etdikdən sonra əməliyyatlar bölməsində icra edilmiş əməliyyatın sənədi görünəcək. Daha sonra bu əməliyyatları icra etdikdən sonra bunun hesabatı sol tərəfdə menyuların daxilində hesabatlar bölməsində dividend hesabatında öz əksini tapacaq. Burada dəqiqləşdirilmiş xalis mənfəət bölməsində şirkətin fəaliyyət nəticəsində formalaşmış xalis mənfəət, bu xalis mənfəətdən götürülmüş ödəniş, yəni dividend və geriyə qalan bölüşdürülməmiş mənfəət öz əksini tapacaq. Aşağıda isə təsisçi və yaxud birdən çox təsisçi olarsa sıralanacaq. Hansı təsisçi üçün toplam nə qədər dividend hesablanıb, nə qədər ödənilib, geriyə nə qədər qalıq qalıb, ödənilmişin faizi, qalığın faizi, son ödəniş və onun tarixi. Eyni zamanda ətraflı baxış düyməsində isə bütün icra edilmiş ödəniş əməliyyatlarının hesabatı formalaşacaq. Bir neçə təsisçi olacağı təqdirdə dividend hesabatının daxilindəki bu faiz işarəsinə daxil olduqda dividendin, yəni şirkətin xalis mənfəətinin sahibkarlar arasında bölgüsünün faizlərini qeyd etmək mümkündür. Yəni hər sahibkara dividenddən toplam nə qədər pay düşəcək şəklində faizlər qeyd olunduğu təqdirdə sistem avtomatik bölgü aparır və o bölgəyə görə ödənişlər həyata keçirilir və qalıq məbləğ burada izlənilə bildirilir.